izzet ve bu izzet. İlk dəfə ekran görən, verilişlərə çıxan, bilirsiniz ki, düz deyir, bugün bir çoxları toy sahəsindən efirlərə gəlsə də... Mən efirdən getmişəm. Siz yani. Efirdən. Özəc, belə baxanda, məsəl üçün, izzet konsertləri ilə də həmişə seçim. Yox, özü mən neçə illər konsertlərlə dolanmışam. Konsertlərlə. Sonralar başladım toylara getməyə. Çünki, bilirsən, artıq yəni məcburiyyət, çünki... konsertlərlə axı onu eləmək olmurdu. Yəni o işləri görmək olmur. Məsəl üçün istəyirsən artırasan, nə bilim, artıq mən elə pik həddə gəlib çatmışdı populyarlıq ki, mən məsələn özü də mənim yolumda uzaq idi. Məsəl üçün mən yaşayırdım Yeni Günəşli qəsəbəsində. Əvvəllər yaşayırdım Balaxanı qəsəbəsində. Oradan sonra köçdük Yeni Günəşli. Mən Yeni Günəşli. Balaxanı yadımda da mı? Hə, Yeni Günəşli qəsəbəsində köçdük, orada ev aldıq, bina evi. Köçdük ora. Efirlərə çıxandan sonra Balaxandan Günəşlidə ev aldıq. Hə, yox, yox. Onu bir atam anamın iş yerindən düzüb qoşub almışdılar. O vaxtları kooperativ binalar var idi. Hə, elə binalar o vaxt, yəni Sovet vaxtı. Sonra mən yolum uzaq olurdu. Məsələn, mən Yeni Günəşlidən orada bizdə marşrut avtobus var idi. Minirdim ona 250 nömrəli avtobus ya 260-dı. Ona minib gəlirdim Vaxsmoy kilometrə, Xalqlar dostluğuna. Oradan minirdim metroya, metrodan gəlib çıxırdım Baksovet metrosunda. Baksovetdən də çıxırdım oradan bir xeylaq piyada düşürdüm Bülbül adına orta ixtisas musiqi məktəbinə tar verimdə. Allah. Bu, sən vaxtım yollar, həm də o qədər artıq popüler olmuşdum ki, metroya yaxşı qışda Şərfizad bağlıydın ağızlıva, üzüva, gözüva yayda mümkün deyil axı. Bilirsən, o deyir, gəl burada yanımda otur, o deyir, bura gəl, metroda səninlə başladılar şəkil çəkdirməyə, nəminə adam, sıxır metro, adam ürəyə bir şey olsun, adamı tanır da, yəni, biz o vaxtda, doğrudan, çox televiziya kanalı da yox idi deyə. Elə tez məşhurlaşırdı ki, insanlar, sosial şəbəkə yox, bir şey yox. Yəni, efirdən tanıyıb sevdiyin, hörmət elədiyindən, rəğbət elədiyin insanları yolda görmə, metroda görmək. 92-də artıq mənim popülər mahnılarım çıxdı. Gəl mahnısı Eldar Mansurovun Günəş olur ürəyim. Günəş olur ürəyimi hissit bu səhər, yenə dək məni sevsin mehriban gözlər. 95-ci ildə artıq lap bir partlayışla gəldi. İzzətin çox sevilən mahnıları olub. Külək hayanla nəsli, kəmər belimi kəsdi mahnısı 95-də. Yaraman yar. Onlar sonraları. Mənə ən sevdiyim mahnılar idi. Yaşım yolun yarısı, səndən ayrı. Bunlar mahnılar gəldi, sonra yaraman yar, elə silsilə gəlir. Yaraman yar, dünya mənə dar. Külək hayanla nəsli, kəmər belimi kəsdi. Yarım kalan aşqları. Peşmansan? Çünki mən çox erkən vaxtdan popülər oldum. Peşmansan o erkən vaxtdan oxumaq? Bəzən hə. Bəzi hallarda hə. Açıq deyim ki, hə. Bəzən hə. Bilirsən, 91-ci ildə mənim neçə yaşım var idi? Uşaq edim, 15 yaşım var idi. Mən 15 yaşında, 15 yaşında... Gənclik dövrüdə sayılır. Mən bilmirdim popülərlığı nədir. Mən bilmirdim ulduz nədir. Amma mən bir gecənin içində ulduz oldum. Bir gecə popülər oldum.